Salam dostlar, kanalıma xoş gəldiniz. Bugünkü mövzumuz hazır Los Angeles'daki evlər də yanmışkən bu sığorta şirkətləri barədə, ümumiyyətlə ev yandıqda və ya hər hansı bir təbii fəlakətdən evinizi itirdikdə necə sığortadan pul alırsınız və ya ala bilirsinizmi, ala bilmirsinizmi? Bu kimi mövzuları danışmaq istəyirəm. Əsas da videonu çəkməyə səbəbim bir neçə adam mənə yazdı ki, bu evləri bəs qaytara bilməyəcəklər və ya sığorta şirkətlərinin bu ləğv elədiyi barədə bir neçə adam sual göndərdi. Öz dostlarımdan da, sizlərdən də sorğular gəldi. Elə bu barədə də video çəkmək istədim. Hətta öz qabağıma da belə videolar. Nəsə sizə danışmaq istəyirəm ki, necə bir proses baş verir. İlk öncə deyim ki, Los Angeles artıq bir həftədən çoxdur yanır. 100 mindən çox insan evlərini tərk edib, 20-dən çox insan ölüb və 40 min hektar ərazi yanıb kül olub. Buna evlər, maşınlar, ağaclar, həyət, hər şey daxildir. Əşyalar, hər bir şey daxildir. Çox böyük bir təbii fəlakətdir. Yəni təbii fəlakət dediyim, yəni yanğındır və çox böyük bir zərərdir Los Angelesa, Kaliforniyaya, həmçinin Amerikaya və həm iqtisadi, həm mənəvi, həm psixoloji çox böyük bir zərərdir. Həm də sağlıq baxımından. Los Angeles Amerikanın ən bahalı yerlərindən biridir. Hətta deyərdim ki, ən bahalı yeri saya bilərik. Beverly Hills-i, bu Pacific Palisades-i və bu yanan yerdə Los Angeles'ın ən bahalı yerlərindən biridir. Buradakı evlər 3 milyon, 10 milyon arası dəyişir. Hətta orada 300 milyon dollarlıq da ev var. Mən bu yaxınlarda gördüm. Yəni olduqca bahalı evlərdir. Çünki həm dağ var, okean mənzərəsi var, okeana baxan evlər daha çoxdur. Və həmçinin də Kaliforniya, Los Angeles'dır, havası falan. Bu şeylər qiymətdə təsir edən bir şeydir. Keçək mövzumuza. Bu kimi hallarda proses necə olur? Bunu izah eləmək istəyirəm. Hər şeydən öncə vergidən başlamaq istəyirəm. Çünki Amerikada vergi ən birinci gələn bir şeydir. Vergini siz mütləq şəkildə ödəməlisiniz. Hər bir vətəndaşın borcudur. Və burada da əmlak vergisi hər bir evi alanda, hər bir torpağı alanda əmlak vergisi verilir. Los Angeles'da da ortalama əmlak vergisi 1%-dir. Ortalama yox, səhv eləmirəmsə 1%-dir və bu da aldığı qiymətin 1% hesablanır. Yəni deyək ki, 5 milyonluq evdirsə vergisi 50 min dollardır və siz bu vergini ödəməlisiniz. Hər il ilin sonunda vergini torpaq vergisi olaraq, ev vergisi olaraq ödəyirsiniz. Yəni əmlak vergisi olaraq. Amma eviniz yandıqda dövlətin bir proqramı var, calamity deyən bir proqram. Yəni Azərbaycan dilində qarşılığı fəlakətdir. Proqramdan istifadə edərək evinizi yanmış evinizə görə, yəni kül olub, tamamilə kül olmuş evinizə görə vergi vermirsiniz. Amma torpaq vergisi. Yəni bu Amerikada yaşayanlar və ya yaşayan tanışınız varsa mütləq şəkildə nəzərə alın ki, yəni torpaq vergisinə azad deyilsiniz. Sadəcə ev vergisinə azadsınız. Bu da torpaq vergisi əslində ümumi verginin 2/3-idir. Yəni böyük bir məbləği yenə də ödəmək məcburiyyətindəsiniz. Yəni 50 min dollarlıq verginin 30 min dollarını siz ödəməlisiniz. Yəni də 30-35 min dollarını. Əgər evinizi tikib qurtardırsa, yəni eviniz həmin o 1 il içində ya da 2 il içində evinizi tikdiniz, yenidən tikinti başa çatdı. Bundan sonra siz artıq full əvvəlki məbləğdə vergini ödəməyə başlayırsınız. Bu da həmin o əvvəlki məbləğ, yəni deyək ki, 50 min dollar vergi ödəyirsiniz əvvəl, elə 50 min dolları da ödəyirsiniz. Hətta evinizi əvvəlkindən bir 20% daha çox, yəni evin 100%-ni yox, 120%-ni tiksəniz belə siz həmin məbləği ödəyirsiniz. Amma 120%-dən daha çox olduqda artıq, yəni məbləğ olaraq və ya böyüklüyü olaraq, genişliyi olaraq daha çox olduqda siz evinizi yenidən qiymətləndirib yeni vergini ödəməlisiniz. Təbii ki, bu da daha çox vergi olacaq. Keçək ipotekaya. İpoteka mortgage sayılır Amerikada və siz aldığınız evin kontrakta görə borclusu sayılırsınız. Yəni evin həm sahibi, həm də borclususunuz. Eviniz yandı, kül oldu, yağış, su, sel, tufan, külək apardı, fərqi yoxdur. Siz banka borclusunuz. Pulunuzu banka ödəməlisiniz. Bu bankın heç bir şəkildə vecinə olmayan bir şeydir. Yəni sizi tanıyır bank, yəni siz də bankı tanıyırsınız, pulu verməlisiniz. Amma bank təbii ki, belə bir hadisələrdə, yəni kütləvi bir fəlakət olduğu üçün bankların məlumatı var. Banka zəng edirsiniz, deyirsiniz ki, biz belə bir təbii fəlakətdən zərər çəkirik. Sadəcə ödəməmizi gecikdirmək istəyirik və ya növbəti aya keçirmək istəyirik. Çünki işləmirik, vəziyyət yəni əvvəlki rutinimizi dəyişmişik, işə gedə bilmirik, ailəmi tərk eləyə bilmirəm ya da shelterdə qalıram və ya hər hansı bir başqa yerdə qalıram, müvəqqəti ailəmlə qalıram. Yəni sizi bank başa düşür və ya 1 ay, 2 ay, 3 ay, 5 ay, neçəsə ay sizin ödəmənizi gecikdirə bilər. Amma
heç bir şəkildə məsləhət görünəcək bir şey deyil. Mümkün qədər bu ödəməni gecikdirmək yaxşı bir şey deyil. Çünki faizlər gəlir, ilin sonunda yenə də bu faizləri siz ödəyirsiniz və daha ağır şəkildə ödəyirsiniz. Ona görə ən yaxşısı vaxtında yavaş-yavaş ödəyib o ödəmələri gecikdirməmək. Keçək əsas məsələyə, sığorta. Sığorta ilə bağlı çox böyük xəbərlər var. Yəni yəqin ki, siz də eşitmisiniz, sığorta şirkətləri sığortanı ləğv eləyib və ya əvvəldən bir ay əvvəldən sığortaları ləğv eləyibmiş, nə bilim, evlərin sığortası yoxdur və ya başqa şeylər. Ya ilk öncə deyim ki, Kaliforniyada ev alanda ştat olaraq, yəni dövlət qanunvericiliyində sığortan olmağı məcburi deyil. Yəni səndən dövlət heç bir şəkildə evinin sığortalanmağı istəmir. Amma evin krediti isə təbii ki, kredit şirkəti, yəni lender deyirlər. Lender sizdən bunu tələb eləyir. Bu sizin bankınız sizdən tələb eləyir ki, bu ev almadan öncə sığortalanmalıdır və o sığortanın bir kopyasını mənə göndər və mən əmin olum ki, bu ev tamamilə sığortalanıb və problemsiz ala bilərsiniz. Bu kimi hallarda tamamilə sığortalanırsınız və cibinizdən demək olar ki, heç bir pul çıxmadan evinizi yenidən tikə bilirsiniz. Amma burada Kaliforniyada vəziyyət bir balaca dəyişikdir. Çünki Kaliforniyada bir neçə illərdir ki, ard-arda yanğınlar olur. Demək olar hər il 3-4 dəfə yanğınlar olur və təbii fəlakətlər heç durmadan artır. Təbii ki, bunun bir çox səbəbi var. Birincisi qlobal istiləşmə, ikincisi Kaliforniyadakı bu sistemin düzgün işləməməsi, yəni dövlətin tamamilə düzgün işləyib buna bir çarə tapa bilməməsi və başqa siyasi səbəbləri də var. Amma ortaqda bir gerçəklik var ki, Kaliforniya hər il yanır və bu yanğını söndürməyi də tam olaraq bacarmırlar. Bunun üçün də sığorta şirkətləri üçün böyük bir risk. Mən bildiyim ən böyük sığorta şirkətlərindən onu Kaliforniyanı tərk edib. Və bunu tam olaraq özüm də qarşılaşmışam. Çünki maşın sığortası almaq istəyəndə mən baxdım ki, bəzi sığorta şirkətləri dedi ki, biz Kaliforniyada yeniləri götürmürük. Ya əvvəlkilərə xidmət edirlər, ya da tamamilə xidməti dayandırıblar. Bu eyni qaydada ev sığortasına da aiddir. Kimsə ev alanda sığorta şirkəti tapmağa çətinlik çəkir. Həmçinin sığortası olanlar da bir neçə ay əvvəl sığorta şirkətləri bunlara xəbərdarlıq göndərib ki, biz yanğına qarşı sığortaları dayandırırıq. Əgər istəyirsinizsə, dövlətin proqramı var. Bu proqrama qoşulun, oradan sığortanı alın. Təbii ki, onun da müəyyən bir məbləği var, müəyyən bir qiymətədir, bahalıdır həmçinin və alan adamlar alıb, almayan adamlar da sığortasız qalıb. Kimisi sərlənkar yanaşıb, kimisi biraz pulda qənaət eləyim, sığorta almayım, heç nə olmaz, onsuz da qışdı, yanğın olmur, yaya yaxın alaram falan. Yəni ortalıqda bir gerçəklik var ki, sığortası olan insanlar evlərini təmir eləyəcəklər, evlərini bərpa eləyəcəklər. Sığortası olmayan insanlar isə heç bir şey almayacaqlar. Amma bir məsələ var ki, sığorta şirkəti qanunla sizin sığortanızı ləğv eləyə bilərmi? Demək olar ki, Kaliforniya tarixində ilk dəfə olan bir şeydir və bunu aydınlaşdırmaq üçün %100 məhkəmə olacaq. Kimin ki, sığorta şirkəti ləğv eləyib 1 ay, 3 ay, 5 ay əvvəldən bu şirkətləri məhkəməyə verəcəklər. %100 məhkəməyə verəcəklər. Bunu mümkün deyil ki, Kaliforniyada, Temporary Kaliforniya kimi əyalətdə məhkəməyə vermədən getsin. Amma udma şansları da çoxdur. Çünki əgər kontraktda, məsələn deyək, 10 illik kontrakt bağlamısınız sığorta şirkətindən və 5 ilin sonunda sığorta şirkəti sizin müqavilənizdə mən yanğını qarşılamıram deyə düşürürsə, bu çox güman ki, ev sahibləri qalib gələcək. Bu təbii ki, burada böyük bir proyekt var, burada böyük bir zərər var, həm sığorta şirkətlərinə, həm insanlara, həm dövlətə. Bu yəqin ki, sığorta şirkətləri də dövlətdən yardım alacaq, ştatdan, əyalətdən yardım alacaq. Bu yenə deyirəm, sığorta şirkətləri ləğv olunubsa, yenə də sığorta şirkəti ləğv olunubsa, başqa sığorta şirkətindən sığorta ala bilərsiniz. Yəni burada inşuranslar, yəni və reinşuranslar var aktiv şəkildə. Yəni bir neçə sığorta şirkəti zaten ləğv edib sığortaları, amma digər sığorta şirkətləri yenə də aktiv olub, yəni aktiv şəkildə işləyən sığorta şirkətləri olub. Heç biri olmasa belə dövlətin özünün State Fair Plan deyilən bir sistemi var. Onlardan sığorta ala bilərsiniz. Yəni hər bir halda siz evinizi sığortalaya bilərdiniz. Bu ev sahibinin özünün əgər sığortası yox idisə özünün səhvidir. Sənin səhvindir də, yəni sən sığorta almamısan ya da ki sığortan ləğv olunub, sən yeniləməmisən, yeniləmə
təşəbbüs belə göstərməmisən. Nəysə, yenə də deyirəm, kimin ki sığorta şirkəti 1 ay, 3 ay əvvəl ləğv eləyibsə, mütləq şəkildə məhkəməyə başvuracaqlar. Yəni bunu bir şəkildə həll eləyəcəklər ya da dövlət proqramından, dövlətin yardımından istifadə eləyəcəklər. Biraz pul alacaqlar. Gələk sığortası olan insanlara. Çünki əksər insanın sığortası olub, yəni aktiv şəkildə iş sığortası olan insanlar var və bunların evi yandıqda proses necə işləyir? İlk öncə deyim ki, proses çox uzun çəkəcək. Çünki olduqca böyük bir ərazi yanıb, olduqca çox adam xəsarət çəkib. Yəni Kaliforniyanın başqa yerlərində yanğın olurdu, həmişə meşə yanırdı daha çox. Evlər çox az yanırdı, yəni çox cüzi miqdarda evlər yanırdı. Amma bu dəfə çox böyük məbləğdə ziyan dəyib və çox böyük ərazi yanıb. Bunun üçün də proses çox uzun çəkəcək. Yəni kim başvurdu sığortaya, deyir ki, mənim evim yanıb. Bu ilk öncə sığorta sizi evlə təmin edir, kirayənizi verir və ya sizin otel xərcinizi verir. Bunu sığorta şirkəti sizi təmin edir. Ondan sonra yanğınlar hal-hazırda getdiyi üçün çox güman ki, orada heç bir proses başlamayacaq, amma deyək ki, yanğınlar qurtarıb və yanğınlar qurtardıqdan sonra gedib evi yoxlayacaqlar, evə baxacaqlar, ərazinin şəkillərini çəkəcəklər, qiymətləndirmə olacaq. Ərazidə nə qalıb, nə yanıb. Zaten evin bir küncündən belə yanğın olubsa, söndürülübsə, ev tamamilə yenidən silinib tikilməlidir. Yəni əksərən belə olur. Yəni ümumi məbləği hesablanır. Burada bir başqa problem də sığortanın sizə verəcəyi puldur. Nəzərə alaq ki, sığortaya verən pulu evin qiymətləndirilməsinə görə verilir. Yəni siz 5 il əvvəl evi qiymətləndirmişdiniz sığorta alanda ya da evi alanda və bu əlinizdə bu kağız var və sığorta şirkətində də bu kağızın bir kopyası var. Sizə pulu buna görə verir. Amma 10 il əvvəl, 15 il əvvəl alan var ya da keçən il olan var, buna görə verir. Nəzərə alaq ki, hər il inflyasiya var, hər il işçi qiymətləri qalxır, materialların qiymətləri qalxır, ümumiyyətlə çox şey qalxır və bu qiymətlər sizin o sığortanın sizə verdiyi pul bu məbləği ödəmir. Bu sizin üçün problemdir. Çünki siz bir neçə il əvvəlki qiymətə görə pul alırsınız. Bunun üçün də əslində başqa bir xidmət var. Reinsurance deyilən bir xidmətdir. Maşınlarda bu gap insurance kimi deyilir, amma reinsurance elə bil ki, sizin evinizin belə deyək də 100 milyon dollar qiyməti var. Tamamilə təkcə evi deyirəm, torpağı saymayaq, dəyirmi olsun deyə deyirəm. 100 milyon dollar sığorta şirkəti verir 70 milyon dollar. Siz öz cibinizdən əslində 30 milyon qoymalısınız, amma sizin reinsurance'unuz varsa, yəni bu əslində təkrar insurance kimi də tərcümə eləmək olar. Reinsurance'unuz da varsa, o reinsurance da sizin o geri qalan pulunuzu verir. Yəni bir şəkildə evinizi tikirsiniz. Amma yenə də deyirəm, evi son illərdə almısınızsa ya da deyək ki, keçən il qiymətləndirmisinizsə, burada bir addım qabaqdasınız, çünki tam olaraq pulunuzu alırsınız. Bir də başqa bir problem var ki, siz hətta pulunuzu sığortadan alsanız belə, hal-hazırda Los Angeles'dakı bu böyük fəlakətə görə işçi çatışmazlığı olacaq. Yəni tikinti işçiləri, zaten də tikinti işçiləri çatışmazlığı var idi. Həmçinin material çatışmazlığı olacaq. Çünki bu qədər yeni bir tikintiyə material çatışmazlığı normal bir şeydir ya da işçi çatışmazlığı da normal bir şeydir. Amma hər bir halda əgər sığortanız var idisə, full sığortanız var idisə, siz sığortadan pulunuzu alacaqsınız və evinizi tikəcəksiniz. Amma sığorta şirkətlərinin bir statistikası var. Bu kimi hallarda, yəni yanğın, təbii fəlakətlər, qasırğa, tufan, hurricane falan olanda çox insan sığorta şirkətlərindən pulunu alır, yəni o dəyən zərəri alır, torpağı satır, evi satır deyək və pulu götürüb gedir, ya başqa yerə köçür, ya başqa ev alır. Bir də orada yeni ev tikmir. Sizə deyim ki, mən orada olmuşam, o yəni Pacific Palisades və Malibu'da olmuşam. Əsasda Pacific Palisades-də mənim hətta bir neçə müştərim də var idi. Onların evində olmuşam. Olduqca gözəl yerlərdir. Mənzərəsi, evlərin özü çox qəşəng evlər var idi. Yəni olduqca qəşəng evlər var idi. Onlar yandı. Əgər Amerikadasınızsa və ya Amerikadan videonu izləyirsiniz, tanışınız, dostunuz var, mütləq şəkildə heç burada, yəni Kaliforniyada yanğın olan yerlərdə yaşamasanız belə, hər hansı bir təbii fəlakətdən uzaq olsanız belə, sığortanızı yoxlayın, ev sahiblərinə aid təbii ki. Sığortanızı yoxlayın. Yəni sizin təbii fəlakətdən və ya yanğından və ya başqa bir şeydən müdafiə olunmusunuzmu, yəni sığortalanmısınızmı? Bunu mütləq şəkildə yoxlayın. Çünki bu çox önəmlidir. Yəni nəyin hardan gələcəyi bəlli deyil.
yaxşı olar ki, full sığortanız olsun. Bu kimi hallarda başınız ağrımasın. Başqa, yəni əgər sığortanız yoxdursa, yəni təsəvvür eləyin, bu qədər məbləğ sizin belinizə yüklənir və siz bunun altından çıxmalısınız. Bu olduqca böyük məbləğdir. Hər bir halda Amerikada qanunlar var. Yəqin ki, sığortaları ləğv olunan evlər də bir şəkildə ödənəcək, dövlət yardımı olacaq, nəsə bir şey olacaq. Bu arada deyim ki, həmin o sığorta şirkətləri, hansı ki, Kaliforniya əyalətindən çıxıblar, onlar tamamilə legaldır. Çünki heç bir şirkət zərərlə işləmək istəmir. Bunlar yəni xeyir güdən şirkətlərdir. Yəni öz xeyirləri üçün işləyən şirkətlər olduğu üçün, yəni bu belə bir şirkətlərin ölkədən çıxmağı ya da ştatdan çıxmağı normal bir şeydir. Yəni burada əslində heç bir illegal bir şey yoxdur. Amma yenə də zamanla görəcəyik necə olur. Kimin ki evi sığortalanıb, full, yəni yanğından və digər təbii fəlakətdən sığortalanıb, bu pulunu alacaq. Kimin ki sığortası yox idi, bu biraz əziyyət çəkəcək. Əgər bu kimi videoların davamı gəlməyini istəyirsinizsə, mütləq şəkildə videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. Kanaldan xəbərdar olmaq istəyirsinizsə, yeni videolardan xəbərdar olmaq istəyirsinizsə, oradakı o zil düyməsini basın. Hər hansı bir mövzuda sualınız varsa, mütləq şəkildə rəylərə yazın. Mən ya o mövzuda video çəkəcəm, ya da o mövzuda sizə məlumat verəcəm rəylərdə. Bütün rəyləri oxuyuram. Belə, sağ olun, özünüzə yaxşı baxın.